Vaxtınız xeyir, əziz tamaşaçılar, hər birinizi Yeni TV-nin efirində xoş gördük. Bugün pandemiyaya qarşı mübarizə tədbirlərinin həyata keçirildiyi bir vaxtda Azərbaycanda aparılan islahatlara, uğurlara kölgə salmağa çalışan, eyni zamanda cəmiyyətdə xaotik durum yaratmaq istəyən bəzi radikal müxalifət iştirakçılarının siyasi oyunları ətrafında müzakirələr aparacaq. Studiyamızda qonağımız var. İstərdim ilk öncə qonağımızı da təqdim edim. Daha sonra müzakirələrimizə keçid alacaq. Qonağımız Ana Vətən Partiyasının siyasi məsələlər üzrə sədr müavini Arzuman Abdulkərimovdur. Arzuman mənim xoş gəlmisiniz. Xoş gördük. Təşəkkür edirəm dəvətiniz üçün. Arzuman müəllim, ağır bir sınaqdan keçirik. Hamıya məlumdur ki, bugün dünyada belə bir pandemiya ilə mübarizə aparılır. Çox təəssüflər olsun ki, belə bir vəziyyəti öz məqsədləri naminə istifadə edən üzvlər də var. Cəmiyyətdə əvvəldə qeyd etdiyimiz kimi xaotik durum yaratmağa çalışırlar. Bax, bunlara münasibətinizi öyrənmək istərdik ilk növbədə. Mən ilk öncə onu bildirmək istəyirəm ki, son 100 ilin ən böyük bəlası ilə yer kürəsi üz-üzədir. Bunu mən əslində bir yer planetinin elan olunmamış bir müharibə kimi də dəyərləndirirəm. Çünki biz gözə görünməz bir virusla, gözə görünməz bir varlıqla, qüvvə ilə mən bunu necə izah edə bilmirəm, yəni necə demək, onu söz tapa bilmirəm izah etmək üçün. Üz-üzəyik. Dünya çox böyük sıxıntılar içindədir və digər tərəfdən də bu virusun bizə gətirəcəyi bəlalardan biri də bu dönəmdən sonraki iqtisadi problemlər olacaq ki, dünya bu iqtisadi sıxıntılarla üz-üzə qalmaq zorundadır. Yəni, bu iqtisadi problemlərlə biz üz-üzə qalacaq. Amma təəssüflər olsun ki, bu məsələlərdən yenə də öz siyasi məqsədləri üçün istifadə etmək istəyən qüvvələr də yox deyil. Bizim bu məsələlərdə mən düşünürəm ki, Azərbaycan dövlətinin bəxti gətirməyib. Çünki biz elə virus kimi bir qüvvələr də öz içimizdə 5-ci kolonun təmsilçiləri ilə üz-üzəyik. Bu məsələlərdən hər vəclə öz siyasi maraqları üçün istifadə etmək istəyən qüvvələr hər bir fürsətdə Azərbaycan iqtidarını, hər bir fürsətdə Azərbaycan hakimiyyətini, Azərbaycan iqtidarının apardığı siyasəti qaralamaq məqsədi güdür bu məsələlər. Və bildiyiniz kimi, məlum radikal qüvvələr son zamanlar onların o xaricdə formalaşdırdıqları sosial şəbəkə televiziyaları, YouTube kanalları, onlara tabi olan və hansı ki biz bilirik ki, o kanalların bir çoxunun maliyyə mənbəyi qaranlıqdır. Amerikada otururlar, Avropada, digər xarici dövlətlərdə və onların o maliyyələşmə məsələlərinin özündə bir qaranlıq məqamlar var. Və o kanallar vasitəsilə əsas problemlərimiz qalıb bir tərəfdə, insanların bu sıxıntıları, həm psixoloji gərginlər, həm iqtisadi problemlər, həm Azərbaycan insanının, belə deyək, bizim yüzlərlə yoluxanlarımız var xəstəliyə, bizim çox təəssüflər olsun ki, bu məsələdə itkilərimiz var. Amma bütün bu məsələlər bir tərəfə qalıb, bunlar öz siyasi məqsədləri üçün istifadə edirlər. Hətta o bəzi bunların, belə deyək, üzvlərinin karantin qaydalarını pozduqları halda və yüzlərlə, minlərlə insan bu karantin qaydalarını pozduqlarına görə cərmələr olunur, inzibati cəzalar alınır. Amma niyəsə bunların üzvləri, bunlar özləri yeni terminlər çıxardılar, koronavirus məhbusları falan. Yəni, bax, bu məsələlər öz-özlüyündə həmin qüvvələrin bir daha sübut edir ki, bunların məqsədlərində, məramlarında aydınlıq yoxdur. Bunlar hansısa üçüncü qüvvənin, hansısa digər 5-ci qüvvənin diktəsi ilə Azərbaycan dövlətinə qarşı öz məkirli planlarını həyata keçirmək istəyirlər. Bu qədər kin küdurətin səbəbi nədir sizcə? Məncə, bu insanların, xüsusilə də bunların ən radikal kanadının rəhbərliyi edən Əli Kərimlidən söhbət gedirsə, bu şəxs artıq uzun illərdir, belə deyək, özünün müxalifət maskası altında, müxalifət adı altında öz uğursuzluqlarını gizlətmək istəyirlər. Çünki artıq 27-28 ildir bu insanlar eyni tezislər, eyni şüarlar, eyni dəyişməyən düşüncə tərzləri ilə gündəmdə qalmaq istəyirlər. Amma bunlar hakimiyyətə gələ bilmirlər. Ətrafındakı insanları itirirlər günü-günündən. Yəni, artıq insanlar bunlara, belə deyək, bunların siyasi pafoslu çıxışlarına inanmırlar. Və o baxımdan bu insanların içində bir aqressiya yaranır. Yəni, bunun mən adına uğursuzluq sindromu qoyuram. Çünki o camiyəyə bəlli olan bir insan kimi, mənim də yaşım elədir ki, biz
o dövrləri, 90'ları, hətta hərəkət dövrünü, 90'cı illərin biz o günləri xatırlayırıq. Və mən bu insanlara bələd olan bir ictimai adam kimi də deyə bilərəm ki, bunlar uğursuzluq sindromu ilə üz-üzədilər və bu uğursuzluq sindromla onları məcbur edir ki, onlar radikal təpki göstərsinlər. Agressiya onlarda bundan irəli gəlir. Çünki bu ərəfədə daha çox agressiv şəkildə çıxışlar edirlər. Bilirsiniz, siyasi əxlaq deyilən bir tavır, bir davranış var. Bəli. Hansı məqamlarda siyasətçilər o əxlaqı hər şeydən üstün tutmalıdırlar? Fövqəladə vəziyyət dövrlərində, müharibə dövrlərində, bax indi gəlib günümüzün 3 ay bundan öncə heç kim proqnoz verə bilməzdi ki, dünya bir belə sıxıntı ilə üz-üzə qalacaq. Bax bu dövrlərdə, o siyasətdə olan insanlar doğrudan da özlərini, dövlətinin gələcəyini aydın şəkildə düşünmək istəyən siyasətçilər, bax o siyasi əxlaqa söykənməlidir. Çox təəssüflər ki, bu insanların siyasi əxlaqdan xəbərləri yoxdur. Və deyəndə də onların bir qrup, söyüş qrupu var ki, həmin başlayırlar insanları satqın, xain, xəyanətkar damğası ilə ləkələməyə. Bəzi siyasətçilərdə bu komplekslər var ki, mən onlara toxunmuyum, həmin o radikal qüvvələrin gündəminə gəlməyim. Kim onlar da mənə qarşı bu təhqir, bu böhtən kampaniyasından iştirak etməsinlər. Amma biz siyasətdə isə, Könül xanım, bilirsiniz, çəkinmədən həqiqəti deyəcəyik. Çəkinmədən həqiqətin gözünə dik baxacaq. Yəni, onların da o çatışmamazlıqlarını, o problemlərini üzlərinə deyəcəyik. Qoy bizi ədaləti, haqqı dediyimizə görə, belə deyək, hədəfə gətirsinlər. Qoy bizi ədaləti dediyimizə görə o qüvvələr lənətləsinlər. Amma haqq nazilər üzülməz. Biz düzünü deyirik. Bu adamlar... Baxsınlar, 25 il, 26 il bundan öncəki onların tezisinə baxsınlar və bu gün də baxsınlar onların tezisinə. Yəni, doğrudan mı insanda bir dünya görüşü dəyişməyib və doğrudan mı insanlarda bu təfəkkür dəyişməyib ki, elə 25 il öncə nə hansı şüarla çıxış edirdin, bu gün də o şüarla çıxış edin. Şüarlar isə radikallıq üzərində qurulub və səni kimi düşünməyənlərə xəyanətkar, belə deyək, düşmən obrazı formalaşdırmaq. Baxın, bir zamanlar özləri iqtidardan siyasi təmas, siyasi görüşlər, siyasi belə deyək, diyaloq, ünsiyyət tələb etdikləri halda. Amma nə oldu? İqtidar dəvət etdi onları. Bəli. Masa arxasında məsələlər müzakirə. Amma imtina etdilər. Bəli, bu ilin əvvəlində Prezident Administrasiyasının Siyasi Partiyalar və Qanunverici Orqanlar İş Şöbəsinin müdürü Ədalət Vəliyevin timsalında bütün partiyalara, belə deyək, mən deyərdim ki, bir açıq qapı elan olundu. Və hər kəs bir-bir rəsmi şəkildə ora dəvət olundu. Və mən təqdir edirəm ki, müxalifətdə olan əksəriyyət qüvvələrdə bu görüşləri qəbul etdilər. Belə deyək, dövlətin, iqtidarın, hakimiyyətin uzanan əlini geri qaytarmadılar. Səmimicəsində sıxdılar. Onların bəzilərinin yüngül də olsa bir şərtləri oldu. İqtidar da ona hörmətlə yanaşdı, ehtiramla yanaşdı və nəticədə bu görüşlər baş tutdu. Amma radikalcasına iqtidardan bu görüşü tələb eləyənlər bir bəhanə ilə o görüşlərdən yayındılar. Və necə oldu məsələ? Baxın, hətta Milli Şura deyilən bir qurum. Siz bilirsiniz ki, o təşkilat qeydiyyatdan keçməyib, rəsmi bir qurum deyil. Amma onun sədrinə belə, orada olan o Koordinasiya Şurasının üzvlərinə belə dövlət tərəfindən dəvətlər olundu. Amma onların gözü Əli Kərimliyə dikildi və onun işarəsinə, bən demiş kimi, Əli Kərimlinin işarəsi ilə o görüşlərə getməkdən imtina etdilər. Mən təəssüf edirəm bu məsələyə. Sonradan bax, təzədən necə deyələr, görüşlərə gəlməyiblər, amma yenə də qərəzli fikirlər səsləndirirlər iqtidarın əleyhinə. Bax, bu nə qədər məqbuldur. Baxın, Çövür xanım, baxın, bir dövrlərdə bunlar hakimiyyətdən islahatlar tələb edirdilər. İstər kadr islahatlar olsun, istər struktur islahatlar olsun, siyasi islahatlar olsun və 2018-ci ilin son prezident seçkilərindən sonra artıq iqtidar bu islahatlara start verdi. Biz özümüz şahid olmuşuq ki, burada struktur birləşmələri, yeni strukturların formalaşdırılması, yeni kadrların gətirilməsi, mən belə deyərdim, köhnə zihniyyətin idarə etmədən kənarlaşdırılması və yeni düşüncə sahiblərinin idarə etməyə gətirilməsi. Bu da o radikal qüvvələrin bir zamanlar şuarda, belə deyək, tələblərindən biliyik. Amma iqtidar bu açılımlara getdikcə, bunlar yenə də agresiv təpki göstərməyə çalışdılar. Və eyni zamanda da bu siyasi diyaloqun
bu dövlət tərəfindən, hakimiyyət tərəfindən atılmış bu siyasi diyaloğun bunlar yenə də qaralamağa başladılar. Və nəticədə cənab prezident məlum çıxışında artıq bu qüvvələri 5-ci kolon adlandırdı. 5-ci kolon nədir? Öz ölkəsində oturub başqa ölkələrin, başqa qüvvələrin, qaranlıq güclərin siyasi sifarişlərini həyata keçirən qüvvələrə deyilir. Öz adı ilə, düşmən adı ilə çağırmağı vurguladı cənab prezident. Bəli, yəni o baxımından biz də cənab prezidentin tezislərindən istifadə edərək bunları öz adı ilə çağırmaqdan çəkinməməliyik. Mən buradan da səslənirəm, o bəzi siyasi insanlar var ki, bunların o qara yaxma, qara güruhun bunlara hücum edəcəyindən çəkinərək bunların üstünə açıq şəkildə yüklənmirlər. Son zamanlar Əli Kərimli çox belə bayağı əsassız fikirlərdə səsləndirir ki, yəni bir vaxtda internetimi kəsiblər, telefonumu kəsiblər. Bax, bu əsassız fikirlərə cavabı nə olar? Vallahi onu indiki zamanda bir 5 yaşlı, 10 yaşlı bir uşağa desən, onun ağlı kəsməz. Yəni, belə deyək, 21-ci əsrdir, hansı əsrdə yaşayırsan ki, sən giləylənirsən və bundan, yenə deyirəm, şov düzəldirsən. Bəlli ki, görünən budur ki, o insanın yanında gündə onun tərəfdaşları gedir-gəlir, onun yaxınında olan insanlar onu ziyarət edirlər. Ən azı evində onun yaxın adamlarının belə deyək, telefonu var, interneti var. Bəli. Yəni, bu adam ondan istifadə edib, bir çıxıb bir efir açar, sözünü deyər. Yəni, onların da bilirsiniz də, yenə deyirəm, o qaranlıq qüvvələr tərəfindən maliyyələşdirilən böyük, bəli, onların diktəsi ilə oturub duran o portallar var, internet resurslar var, saytlar var, YouTube kanalları var. Niyə etmirlər bu məsələni? Bax, hətta bir zamanlar onları dəstəkləyən bir neçə şəxs var idi ki, onlar da indi o siyasi mühacir adından istifadə edirlər, Azərbaycanda deyirlər. Bəli, artıq o insanlar bunlardan üz döndərdilər. Və onların sosial şəbəkədəki o yazılarına baxsanız, statuslarına baxsanız, yəni bu məsələni bir zaman bunların tərəfdarı olmuş o bloggerlər artıq gülünç hədəfinə götürüblər. Onlara gülürlər ki, yəni necə yəni internet, lap belə deyək, sənin öz nömrəndə olan internet kəsilib. Çox gülünç. İndi yenə deyirəm, yaxın bir adamın istifadə etdiyi bir telefonu götürərsən və onun üzərindən öz fikirlərini insanlarla bölüşə bilərsən. Niyə etmirsən bunu? Burada hansı məqsəd var, hansı qaranlıq məqam var? Yəni, bundan şov düzəltmək və yaxud ona yaxın insanların karantin qaydalarını pozduğuna görə hansısa inzibati cəzalara məruz qaldığını belə deyək, elan eləyirsən və onları artıq siyasiləşdirirsən və yeni termin gətirirsən, koronavirus məhbusu. Bəli. Bu günlərdə bax, mənə də yaxın bir insan karantin qaydalarını pozduğuna görə polis tərəfindən saxlanılıb 100 manat cərimə yazdı. İndi mən neyim, çıxın bu məsələni siyasiləşdirim ki, mən bir partiyanın siyasi məsələlər üzrə partiya sədrinin maviniyəm, mənim yaxın olan adammı, ona görə cərməliyiblər ki, bu mənə yaxındır. Yox, qoyulan qayda və tələblərə riayət edilməlidir. Bu məlum. Yəni, hər birimiz bu qaydalara tabiyik. Amma bunlar bu karantin dövründə nə inirlər? Çağırışlar edirlər. İxtişaşa dəvət edirlər. Bəli. Bəli. Yəni, və sonra izah edirlər ki, biz bunu ixtişaş kimi qiymətləndirmirik. Siz necə düşünürsünüz bilmirik. Amma bu biz dediyimiz ixtişaş deyil. Yəni, ixtişaşı... Bəs nədir? Onda izah etsinlər. Hətta mən bir neçə onlara yaxın olan ictimai fəal şəxsləri rəsmi şəkildə çıxdılar. Sosial şəbəkələrdə bəyan etdilər ki, mən tabi olmuram. Bu mənim azadlıqlarımın məhdudlaşdırılmasıdır. Bəli. Ya adam azadlıq zamanı deyil belə deyək. Yəni, dünya bir bəladır və görürsünüz ki, dövlətimizin apardığı çox önləyici tədbirlər nəticəsində biz bu bəladan çox az itkilərlə çıxacaq inşallah. Yəni, artıq... Sizcə bu onlarda elə aqresiya yaratmırmı? Məncə də, məncə də. Yəni, onlar sanki neftin qiymətinin düşməyinə də sevinirlər. Koronavirusun, bəlanın bu dünyanı sarmasına və orada Azərbaycanı hansı formada bunlar ləkələyə bilərlər, o koronavirusun Azərbaycana gəlməsinə də bəlkə sevinirlər. Niyə? Orada çünki siyasi məqsədlər var. Biz çünki çıxışlarından görürük, neft düşdü deyə sevinəcək bəyanatlar verirlər. Neftin qiyməti endi deyə sevinəcək bəyanatlar verirlər. Amma yenə deyirəm, dövlət başçımızın atdığı addımlar, onun çox çevik, çox zəki, təmkinli, heç bir emosiyaya uymadan apardığı bu proses bizə imkan verəcək ki, biz çox az itki ilə çıxaq. Və
Cənab prezident nə qədər təmkinli olduqca onlar o qədər agressivləşirlər. Bəli. Yəni başqa artıq insanları inandırmaq, insanların onlara güvənini itiriblər və son günlər siz bildiyiniz kimi strateji tədqiqatlar mərkəzinin apardığı bir sorğuda da 95%-ə yaxın cənab prezidentə güvənir Azərbaycan vətəndaşı. O yerdə qalan 5% sizcə elə bu ünsürlər deyilmi? Vallahi yerdə qalan 5%-i deməzdim. Çünki biz hərdən monitoring aparırıq bu radikal qüvvələrin nə qədər ölkədə reyting, tərəfdaş falan. Yəni 10-15 mini keçmir. Bu da ölkə əhalisinin 0,1, 0,2 faizidir. Mən düşünürəm ki, o yerdə qalan 5 faiz necə deyim sizə, bir tərəf hələ qərar verə bilməyən, ola bilər ictimai aktiv olan insanlar var, amma qərarsız insanlardılar. Yəni bu da olsun, bilirsiniz Könül xanım, yəni olsun, ölkədə narazı təbəqə həmişə var, bundan sonra da olacaq. Əgər iqtidar nə etsə belə, hakimiyyət nə etsə belə, insanların axı tələbatı, düşüncəsi dəyişəndir. Yəni bugün bir insan 500 manata dolana bilərsə, zaman gətirir o insanın 500 manatı yox, artıq 1000 manatlıq özünün düşüncəsində bir dolanışıq ehtiyacı yarana bilər. Və o 1000 manatı hökumət buna verməsə, o bir narazılıq düşüncəsi yarana bilər. Yəni, əsasən olan narazılıqlarda biz son vaxtı görürük, sosial narazılıqlardır. Və siz gördünüz ki, 190 manatın o verilməsi məsələsində əvvəlcə 200 min insana şamil edilmişdi, artıq bu 600 min insana şamil edildi və 600 min insanın hər biri o 2 aylıq dönəmdə bu 190 manatı alacaqlar. Yəni, o bugündən sonraya şamil olunmadı. Mart-aprel ayında bu 600 min nəfər insan o 190 manatlıq müavinətdən yararlanacaq. Digər məsələ 3 milyard yarıma, 3 milyard 500 milyon manata qədər artıq dövlət bu sosial yardımlara, sahibkarlara, kənd təsərrüfatına ziyan çəkən bizim insanlarımıza 3 milyard 500 milyon manata qədər, belə deyək, yardımlar edəcəkdir. Bəli. Dövlət artıq kənd təsərrüfatını xilas etmək üçün demək olar ki, güzəşli kreditlər verəcək ki, hansı ki, bu məsələni dövlət özü qarantiyalayacaq. Bax, bütün bunları görməməyin özü məncə ya siyasi savadsızlıqdır, ya siyasi dünya görüşün az olmasıdır və yaxud olmamasıdır. Digər məsələ isə öz dövlətinə belə düşmən mövqeydə olmaqdır. Aydındır. Arzuman müəllim, bayaq əvvəldə qeyd etdiniz ki, bütün siyasi partiyalar belə bir vəziyyətdə birlik olur, həmrəylik olur, dövlətə dəstək olurlar. Lakin radikal müxalifətin bugünə qədərki fəaliyyətlərində milli maraqlardan danışmaq sizcə nə qədər realdır? Bilirsiniz, milli maraqlardan o kəslər danışa bilər ki, öz dövlətinə bağlı olsunlar. Öz dövlətini sevsinlər. Amma 5-ci kolon heç vaxt milli maraqlardan çıxış edə bilməz. Yenə dedim, 5-ci kolonun funksiyası öz ölkəsində, öz vətəndaşı olduğu dövlətdə oturub digər dövlətlərin sifarişini yerinə yetirməkdir. Biz konstruktiv müxalifət necə olmalıdır? Konstruktiv müxalifət dövlətə təkliflər verməlidir, dövlətə sosial paketlər təqdim eləməlidir, iqtisadi proqramlar təqdim eləməlidir. Bəli. Yəni, bu radikal müxalifət ancaq və ancaq mitinglər, küçə yürüşləri, küçə savaşları üzərinə köklənir. Bəli, mitingdə vətəndaşın haqqıdır. Amma konstitusiyanın vətəndaşa verdiyi hüquqlardan vətəndaş yararlanmalıdır. Bütün hallarda mitinglər ola bilməz ki, bütün hallarda xaosa çağırış ola bilməz ki, konstruktiv müxalifətin ölkədə təmsilçiləri var, parlamentdə də təmsil olunurlar. Siz bildiyiniz kimi, parlamentin rəhbərliyinə vitse-spiker olaraq müxalifət partiyasının təmsilçisi gətirildi. Bəli. Yəni, artıq müxalifət partiyalarının parlamentdə təmsil olunan üzvləri komissiyalara, komitələrə seçildilər, hətta orada komitələrdə rəhbər vəzifəyə gətirildilər. Bəli. Yəni, parlamentimizdə bir xanım spikerin gətirilməsi, bu ölkədə eyni zamanda gender problemi, eyni zamanda fikir pluralizminin göstəricisi deməkdir. Bəli. O radikal qüvvələr, şükürlər olsun ki, çox az bir qisimdirlər, mən bayaq yenə dedim, heç 1% belə təşkil etmirlər. Və onların da, mən düşünürəm ki, Azərbaycan xalqı ayıqdır, zaman-zaman artıq onların siyasi səhnədən çıxardılması prosesi başlayıb, bu da heç bir, belə deyək, resurs nəticəsində olmur. İnsanların onlara münasibəti
dəyişir və onların iç üzləri açıldıqca insanlar onlardan üz döndərməyə başlayır və artıq onlar təkləniblər. Mən düşünürəm ki, yaxın zamanlarda onlar siyasi gündəmdən ümumiyyətlə silinib atılacaqlar. Təşəkkür edirik Arzuman müəllim. Minnətdarlığımızı bildiririk. Çox sağ olun müzakirələrə görə. Belə əziz tamaşaçılar, daha bir verilişin sonuna gəldik. Xatırladaq ki, bugünkü qonağımız Ana Vətən Partiyasının siyasi məsələlər üzrə sədr müavini Arzuman Abdulkərimov idi. Sağ olun, gələn görüşlərə dək özünüzdən müğayət olun.